deyirəm ki e, biz e, Azərbaycanın və Türkiyənin bugünkü mövqeyi Ermənistan dövlətini və millətini qorumağa xidmət edir. Ki biz qonşuluq bir dövlət de qurumusuz. Sizin üçün qruplar biz onun sərhədlərini də tanıyırıq və sizi beynəxalq layihələrə də meqa layihələrə də cəlb etməklə həm də iqtisadi əlaqələr, kommunikasiya ilişkilərinin güclənməsi qoşuluq münasibətində e, daha böyük iqtisadi e, imkanlar qazanmağınıza xidmət elir və eyni zamanda Azərbaycan və Türkiyə üzərindən dünya açılırsınız. E, biz bu təklifi veririk. Mənim deməkdə məqsədim odur ki, əgər Ermənistan bunu dəyərləndirə bilirsə, bu dəyərləndirməmək Ermənnin ziyanıdır. Bu e, dəyərləndirməmək bizim əslində xeyrimizədir. E, biz A variantımız baş tutmursa, B variantını nəzərdaşmalıyıq. Seva bununla gedir. Qo e, baxımından da e, təbii ki e, mən e, bütün düşüncələrimdə beləyəm ki, çaşış bizim e, diplomatiyamızın e, barış e, əsas e, prioritet e, sözləri olmalıdır və eyni zamanda biz daha çox güclü ordu, Türkiyə-Azərbaycan əlaqələrinin güclənməsi, e, ortaq ordumuzun yaranması Azərbaycan Dünya Azərbaycan Türklərinin təşkilatlanması, Dünya Türklərinin təşkilatlanması, Türk dövlətlərindən olan bağlarımızın daha da dərinləşməsi, ortaq bazar uğrunda mübarizəmizin gerçəkləşməsi, aramızda olan bizi daha çox ayıran hamillərdən uzlaşmamız, dövlət qurum və strukturlarımızın, ana yasamızın bir-birinə uyğunlaşdırılması, integrasiyamız üçün çox ciddi amillərdir. Bizim görün nə qədər görəcək işlərimiz var ki, bizim problemlərimizi zamanla öz-özünə həll edə bilsin. Yəni bu günkü bu məsələnin bu gün burada həll olunmaması müəyyən bizdə problem yaradırsa, bizim psixoloji dünyamızı ora cəmləməməlidir. Biz o bu problemi bir küncə tulluyub onu e, dünyanın dərk elədiyi dildə elə fıçatdırmalıyıq ki dünya bizə qarşı çıxmasın eyni zamanda biz e, daha qlobal e, bizim görəcəyimiz işlərlə məşğul olmalıyıq ki bir də baxaq ki onun içərisində nə erməni məsələsi var nə digər bir məsələ var. Məsələnin e, geniş mənada izah budur.